İlham bala, gül bala, marmalat, konfet bala. Nətənsən? Yaxşısan? Bugün de bir gözəl temalarla işləyəcəyik. Yəni ev tapşırıqlarımız adı. Bugün çəkim çevirək. Buradan anaramızı salamlayıram. Anaramı İlham bala gəlir. Özdə nətər gəlir. Yəni burada sağ həmişə Əhmədin atası Məhərim müəllimi salamlayıram. Həmişə gözəl mesajlar yazır. Yəni olanı yazır. Sağ olsun. Allah canına sağlık versin. Hazırıq ya Allah'ın adı. Thank you.
maşallah, ay maşallah, öpürəm. Xalların hamısı gözəldir, hamısı da əladır. Allah canına sağlık versin. Bəli, İlham bala bizim gözəl Şəmkir diyarımızdan, Şəmkir torpağından da Allah canına sağlık versin. Sağ ol, Aydın bala, çox sağ ol. Öyləniz mənim yaşayış yeri, Gəncə şəhəri iş yerimizdən biliyorsunuz, Mədəniyyət Sarayının qapısı xalqın balalarının üzünə çıxdı. Biz hazırlıq qəbul edək, nə bilirsə də, ana İlham bala. Tələbələr yanında paylaşaq. Buradan yenə ana rəmimizi salamlayıram. Ana rəmim, İlham bala gələr. Yəni yoldadır, gözlə. Öpürəm, can sağlıq, keçirdə bilərsən.